qərinəsiz, yəni həmin mənalar gəlir. Aydın, əs-salat deyəndə qərinəsiz sən beynin önünə gəlir. Namaz, zəkat deyəndə qərinəsiz sən beynin və birbaşa malın müəyyən hissəsi gəlir. Düzdür, həc deyəndə dərhal Kəbə evi sən zehnə gəlir. Yəni, zaman ki, bu ləfsləri həmin o mənalara itlaq etdiyin zaman elə həmin mənalar gəlir insanın beyninə. Yəni, lüğəti mənası gəlmir ki. Hə, həmin mən. İndi, yaxşı. Sən bunu tut günan, bunun işğalını görüm, tuta bilərsən. Bu deyir ki, mən bununla sabit edim. Bunun dəlili budur. Həqiqət şəriyyəni sabit eləmək üçün bunun dəlili budur. Deyir, mən bu dəlilə əsasən deyirəm. Zalikə əlamətul həqiqə. Deyir, bu da əlamət həqiqə. Sən indi bu sözü deməklə həqiqəti şəriyyəni sabit edir. Deyir ki, həqiqəti şəriyyə ilə bu deməkdir də. Səlat deyəndə insanın beyninə namaz gəlir. Qərinəsiz, filansız. Həc deyəndə insanın beyninə qərinəsiz, filansız nə gəlir? Kəbə, Kəbədə yəni müəyyən yəni rituallar, hə? Zəkat deyəndə insanın beyninə dərhal malın müəyyən hissəsi gəlir. Xumis deyəndə malın müəyyən hissəsi gəlir. Düzdür? Deyir elə zalikə mənəl həqiqə. İndi sən bunu batil eləyə bilərsən bunun sözün. Bunu bu cür həqiqət-i şəriyyəyə bu cür dəlil gətirənin sözünü batil eləyə bilərsən. Bir balaca düşünsən eləyəcəksən. Bunun əsli mənası bu cür nə deyir də? Sonradan gəl insanların əqlindən dua etsin, namaz. Əhsən, Peyğəmbərin dövründən danışsan, indidən yox. İndidən yox, indi bəli, bu əhli mütəşərrənin dilində bu cürədir. İndi bizə salat deyən kimi, bəli, insanın beyninə təbadür edir namaz. Sən qayıt əvvələ bizim nizamız budur ki, sən nizanı başa düşməmisən. Buna bu musbituna deyirik ya. Biz deyirik ki, ağay musbitun, siz nizanın nədə olduğunu anlamamısınız. Niza bundadır ki, indi bu nə mənada işlənir və yaxud da nə mənada işlənəcək. Bizim nizamız bunda deyil. Bizim nizamız əvvəldəndir, lap əvvəldən. Bu Allahın yer üzərinə dinini nazil etdiyi zaman səlat kəlməsi qərinəsiz filansız namaza aid idi, yoxsa qərinə ilə? Aydındır. Əgər qərinəsiz filansız namaza aid idisə, onda buna deyirlər həqiqət-i şəriyyə. Həqiqət-i şəriyyənin mənası budur. Vazi, cail, cəl. Yəni, Allah birbaşa Allah təbarək və təala tərəfindən olsun. Yəni, qərinəsiz filansız. Ki, Allah təala desin ki, Əyyuhənnaz, bəli, mən əs-salat kəlməsini qərar verirəm. Nəyin üstündə? Namaz kəlməsinin üstündə. Qərinəsiz, filansız. Və insanlar da əs-salat deyən kimi beyinlərinə nə gələ? Namaz gələ. Nə bu iki qərinə ilə başa salır, başa salır, başa salır. Bir dəfə deyir, əs-salatdan məqsəd namazdır. İki dəfə deyir, əs-salatdan məqsəd namazdır. Qərinələr vasitəsilə əs-salatı duadan çövürüb, yəni gətirib çıxadırsa ora, buna mütəşərrəənin həqiqəti deyərlər. Həzrət Əqdəs İlahinin həqiqəti deməzlər. Həqiqəti şəriyyə deməzlər. Aydındır. Bax, görürsən, bunun nə qədər, yəni, zəif bir dəlildir. Sümmə, deyir, və zalikə əlamətul həqiqə. Deyir, elə həqiqətin əlaməti budur da. Biz demirik ki, dammuruq həqiqət deyil. Amma həqiqətdir, amma həqiqət şəriyyə deyil. Həqiqət ürfiyyədir. Aydın. Sümmə, sonra, innə hada ləm yəhsul illə bitəsərrufi şari və nəqluhu ləha iləyhə. Sonra, bunlar hasil olmaz, yəni bu şeylərin heç birisi hasil olmaz, məgər şari müqəddəsin təsərrufi və nəqli vasitəsi ilə həmin mənalara. Yəni, deyir ki, hə, bunu Allah təbarək və teala gətirib də bu mənada işlədi bolsuzda. Biz də bilirik Allah gətirib işlədi bu mənada. Səlatı həqiqətən də Allah işlədib də namaz mənasında. Amma qərinə ilə ya qərinəsiz? Davamız budur. Hə? Bax, sən başa düşməmsən bunu. Və huvə məna əl-həqiqətü şəriyyə deyir ki, elə həqiqət-i şəriyyənin mənası bu deməkdir. Yəni, bunun dəlili budur. Deyir ki, siz demirsiniz ki, Allahdan gəlib, Allahdan gəlməyib.
Elə bunu Allah Taala götürüb də əvvəlki mənasından nəql eləyib, gətirib ikinci bir mənada, yeni bir mənada işlədib. Biz də deyirik, bilirik ya bunu. Deyirək, yaxşı bilirsən, elə həqiqət-i şəriyyə budur da. Deyirəm, yox, həqiqət-i şəriyyə o deyil. Allah Taala bunu bu mənada götürdü, bu mənada işlətdi. Qərinə ilə yoxsa qərinəsiz? Hə? Qərinə ilə insanlara çatdırdı bu namazdı, yoxsa qərinəsiz birbaşa çatdırdı? Davamız bundadır. Bir tərəfdən bu yetim düz deyir. Bir tərəfdən düz də demir. Bir tərəfdən bu nizanın əsli nizanı düzgün başa düşməyib. Yəni ona görə bu cür çabalayır. Musbitunu deyirəm. Bir tərəfdən ola bilər ki, əsli nizanı başa düşür. Amma öz fikrini çatdıra bilmir. Nə demək istədiyini çatdıra bilmir. Vav, keçdiyicə biləcəksən inşallah. Və uridə aləyhi. Deyir ki, indi bu musbitun ki var idi. Nə oldu? Nə fikrə getdi? Fikrə getdi. Bir qədər dedi, düz deyir. Bir tərəfdən düz deyir də, yəni tutalım ki, məsələn, Həzrəti Əqdəs-i İlahi salat kəlməsini götürdü, duadan işlətdi namazda. Əvvəlcə heç kim eşitməmişdi ki bunun mənasını. Heç kim eşitməmişdi. Gələk hökmən bunu kiməsə vasitəsilə çatdırarlar da. Yəni bu salat namaz deməkdir. Buna da qərinə deyilirsə, yəni bu qərinə hesab olunursa, onda gələk heç bir kəlmə öz əksini tapmaya. Yəni bunu deməlidir də, məsələn, vazi bir ləfsi bir mənaya. Yəni qoyanda deməlidir də, mən bu mənanı adlandırdım bu ləfslə. Dua da o cümlətdir. Dua da o cümlətdir. Qərinə ehtiyac var. Hökmən, yəni deməlidir ki, bax, bu mənada adlandırdım mən bunu. Yeni mənasında. Nəysə, bu qabaqda, yəni bu barədə danışılacaq. Ona deyirlər müştərəki əlfaz. Müştərəki mənəvi. Müştərəki mənəvi. Ləfs bir dənədir, mənası çoxdur. Müştərəki mənəvi. Ola bilər ki, hər ikisində həqiqət olsun. Həm lüğətdə həqiqətdir, həm də deyək ki, şəriətdə həqiqətdir. İndi bu müştərək mənəvini götürəndə bilirsən, dava nəyin üstündə düşəcək. İndi biri gəlib deyəcək ki, əvvəlki mənasında həqiqətdir, ikinci mənada məcazdır. Biri gəlib deyəcək ki, ikinci mənasında həqiqətdir, birinci mənasında məcazdır. Biri gəlib deyəcək ki, hər iki mənada həqiqətdir. Yəni, dava düşəcək bunun üstündə. Yəni, elə belə şeydir. Və uridə əleyhi. Deyir ki, onun əleyhinə irad varid olub. Yəni, həqiqət-i şəriyyəni varid edənlərin əleyhinə irad varid olub. Nə irad tutublar? Ənnəhu la yəlzəm min istəmaliha fi qeyri məaniha. Deyir, lazım gəlməz həmin o əlfazı istəmal eləməkdən onun ikinci mənalarında, təzə mənalarında ən təkunə həqaiqə şəriyyətən. Yəni, onun həqiqəti şəriyyə olması lazım gəlməz. Bəl yəcuz konuha məcazat. Bəlkə məcazi mənada gəlib işlədib. Məsələn, əvvəl mənada irad var edilib də. Deyir, məsələn, səlat dua kəlməsində işlənmirdi. İndi işlənilir namazda. Yəni, bu səlatın namazda işlənməsi dəlalət eləməz ki, həqiqəti şəriyyə bundan sabitdir. Bəlkə məcazi mənada işlənilibdir. Yəni, qərinələr vasitəsilə bəlkə bizə çatdırılıbdır. Sən haradan deyirsən, qərinə yoxdur. Və ruddə bir vəcihin. Həmin bu irad, yəni işğal ki tutub bu həqiqəti şəriyyəni qəbul edənlərə, həmin o həqiqəti şəriyyəni qəbul edənlər də deyir, və ruddə bir vəcihin. Həmin bu iradı İki vəcdən rədd eləyirlər. Ki, və səlamu aleykum və rəhmətullah. Nə cür rədd eləyirlər? İnşallah gələn dərs. Yəni, bu indi gətirdiyi irad. Gətirdiyi irad.